Ana üç övladından imtina elədi. Ata isə onları uşaq evinə atdı. Mənim 6 yaşım var idi, ortamda qardaşım 4 yaşı var idi, bağdasında 2 yaşı var idi. Bizi aparıb qoydu uşaq evinə. İllər sonra həmin qardaşlar biri-birinin axtarışına çıxdı. Mən axtarım bağda qardaşımı Yezniyev Cavid Cavadxan oğluna. Bir ailənin ürək parçalayan hekayəsi. 2004-də avarçı vardı, ikisi bəni. 9 yaşlı Kamranın öldürüldüyünü iddia edən anadan şok etiraflar. Hamiyə dəyişminə qanlı aldın hökmən şahı. Elxanın anası hökmə ilə üz-üzə gələcəkmi? Büyüncü gündə niyə anan yoxdur burada? Hadisənin gizli şahidi kimdi? Kanalı görünü yaşayan bir arvad uşağın səsinə gəlir. Qaçan Aynurənin nişanlısı onun üçün göz yaşı tökdü. Aynurəyə qədər sevdiyim bir qız olmuşdum. Birinci sevgim buydu. Deyilənlər doğrudumu? Aynurənin o oğlanlarla olduğu deyilir. Aynurə kimə qoşulub qaçıb? İllərlə görmədiyi atasının axtarışına çıxdı. Arzularım var, arzularım ürəyində qalmayını istəmirəm. Hikmətin atasını axtarmasının səbəbi hər kəsi dəhşətə gətirəcək. Uşağın həyatı təhlükədədir, ölümlə üzbəyüz qalıbdır. Ayşənin itməsində adı hallanan Asifin atası danışdı. Mən deyirəm, məni düz yola qoyun. Ata Ayşəni tapıb gətirən şəxsə öz avtomobilini verəcək. Kim əli ilə tutub gətirsin üstündür ya, öz şəxsi cib maşınımı sizin əlinizlə ona hədiyə edəcəm. Ana oğlunun dərdinə dözməyərək intihar etdi. Qızın özün asıb öldürür. İllər sonra isə nənə nəvəsi üçün kömək istədi. Bizim gələcəyimiz yalnız qardaşımızdan asılıdır. Həkimlərin əli ilə bağlı qərarı nə olacaq? Orqanların heç bir fəaliyyəti inervasiya olunmayacaq. Məşhur musiqiçinin həyat yoldaşı Sən Axtarırama gəldi. Hamilə vaxt qovurdular evdən. Maması, bir də bacısı. Bugün 15:55-də Sən Axtarırama-da.